İkinci Dünya Müharibəsi başladığı dövrdə İran əvvəlcə neytral mövqedə qalacağını bəyan etsə də, sonradan Almanya ilə strateji əməkdaşlıq xəttini davam etdirdi. İranın xarici ticarətində faktik olaraq Almanya ikinci yeri tuturdu. Almanlar İranın dövlət müəssisələri və hərbi idarələrində mühəndis, texnik, məsləhətçi adları altında öz hərbi və xüsusi idarələrinin nümayəndələrini yerləşdirdilər. Dövlət Müdafiə Komitəsinin qərarı ilə Sovet qoşunları 1941-ci il avqustun 25-də İran sərhədini keçərək Ərdəbil və Təbriz istiqamətində irəlilədilər. Hərbi əməliyyatlarda Naxçıvandan Xəzərin cənubuna doğru bütün istiqamətlərdən SSRİ sərhəd qoşunları, Xəzər donanması, Zaqafqaziyadakı 8-ci aviya korpus, Yevlaqdakı 132-ci aviya diviziya iştirak edirdi. Sovet qoşunları ilə bir vaxtda İranın cənub və qərbindən İngiliz qoşunları da ölkəyə daxil oldu. Sovet ordu hissələri avqustun 26-sında Təbriz və Ərdəbilə, avqustun 30-unda Zəncana, avqustun 31-ində Qəzvinə girdilər. Sentyabrın 17-sində Sovet qoşunları, sentyabrın 18-sində isə İngiliz qoşunları Tehrana daxil oldular. Cənubi Azərbaycanda Sovet təsirini yaymaq məqsədilə 1941-ci il sentyabrın 21-də İran dövlətinin Azərbaycan ərazisində Azərbaycan SSR-dən səfərbər edilmiş partiya, Sovet, hüquq mühafizə, təsərrüfat və mədəniyyət işçilərindən ibarət qrup Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin 3-cü katibi, Təbrizdəki 47-ci ordunun hərbi şurasının üzvü Əziz Əliyevin rəhbərliyi ilə fəaliyyətə başladı. Bu qrupa Süleyman Rəhimov, Mirzə İbrahimov və başqaları daxil idi. ...1941-ci ilin sonlarına qədər Bakıdan, Respublika Fondundan yardım olaraq Cənubi Azərbaycana ümumi dəyəri 2 milyon manatlıq mallar göndərildi. Mətbuat redaksiya qrupu 1941-ci il oktyabrın 11-dən Ərəb əlifbası ilə Azərbaycan dilində Vətən Yolunda qəzetinin nəşrinə başladı. Cənubi Azərbaycanlılar SSR Müdafiə Fonduna, xüsusilə Azərbaycanlılardan ibarət 416-cı Taqanrok diviziyasına pul vəsaiti toplanmasını təşkil edir, Təbrizdəki Pəşminə, Azərbaycan, Mümtaz, Qəzvini, Qosrovi fabriklərinin işçiləri, İran culfası əhalisi 416-cı diviziyanın fonduna xeyli vəsait keçirirdilər. Hətta Təbrizin Gülüstan bağında tanınmış yerli musiqiçilər konsert proqramı ilə çıxış edərək toplanmış pul və qiymətli əşyaları Sovet ordusuna yardım kimi göndərmişdilər. SSRİ Xalq Komissarları Soveti 1944-cü il martın 6-sında Cənubi Azərbaycan əhalisinə iqtisadi və mədəni yardımın gücləndirilməsi tədbirləri haqqında məsələni müzakirə edərək əhəmiyyətli qərar qəbul etdi. Qərarda siyasi işçilərin tərkibində, diplomatik orqanlarda çalışan konsul və konsulluğun katibi vəzifələrində, Tehrandakı Sovet səfirliyi və ticarət nümayəndəliyində çalışan Azərbaycanlıların sayını artırmaq, həftədə 3 dəfədən az çıxmamaqla Azərbaycan dilində ordu qəzeti nəşr etmək, Təbrizdə pulsuz Azərbaycan dilində təhsil verən 10 illik məktəb, məktəbdə kitabxana, oxuzalı, Cənubi Azərbaycan yazıcı və şairlərinin əsərlərinin nəşri və əhali arasında yayılması məqsədi ilə avadanlıqla yaxşı təchiz olunmuş Təbriz mətbəsi açmaq, Təbrizdə corab trikotaj fabriki, Təbriz şəhərində nümunəvi aqrotexniki stansiya yaratmaq kimi əhəmiyyətli məsələlər öz əksini tapmışdı. 1944-cü ilin yaz və yayında Azərbaycandan Cənubi Azərbaycana mühüm tapşırıqla gedənlərin qarşısında duran əsas vəzifə, Arazın o tayındakı azərbaycanlıların milli özünü dərk hissini artırmaq, onların tək olmadığını, sərhədin şimal tərəfində qardaşlarının da yaşadığını bildirmək idi.
SSRİ Xalq Komissarları Soveti 1944-cü il iyunun 24-də Təbrizdə Azərbaycan dilində orta məktəbin açılması haqqında qərar qəbul etdi. 36 nəfər müəllim və inzibati təsərrüfat işçisindən ibarət bu məktəbdə dərslər noyabrın 1-də başlandı. 1945-ci ilin sentyabrında məktəbin 18 sinfində 566 şagird təhsil alırdı. Bakıdan məktəbə yeni dərsliklər göndərildi. ...1944-cü il sentyabrın üçündə Təbrizdə xəstəxana açıldı. Hər gün 150 xəstəyə tibbi xidmət göstərən xəstəxanada 20 çarpaylıq stasionar, cərrahlıq, daxili xəstəliklər, göz, ginekologiya şöbələri var idi. Xəstəxananın nəzdində hər cür xəstə qəbul edən poliklinikada fəaliyyət göstərirdi. Azərbaycandan gəlmiş həkimlər burada əhaliyə tibbi yardım göstərir, malariyaya qarşı geniş tədbirlər həyata keçirirdilər. ...1945-ci ilin oktyabrında Bakıda Azərbaycanın İranla Mədəni Əlaqələr Cəmiyyəti yaradıldı. Cəmiyyətin sədri xalq şairi Səməd Vurğun idi. Dünya müharibəsindən sonraki dövrdə nüfuz dairələri, enerji mənbələri, bazarlar uğrunda mübarizə kəskinləşdi. Böyük Britaniya, Amerika Birləşmiş Ştatları və Türkiyə bu hadisələrə Milli Azadlıq Hərəkatından daha çox Sovetlərin İrana ərazi, iqtisadi və ideoloji ekspansiyası kimi baxırdılar. 1945-ci ilin yayında və payızın əvvəllərində Cənubi Azərbaycanda vəziyyət gərginləşdi. Mərkəzi hökumət bilavasitə Amerika Birləşmiş Ştatları və İngiltərənin hərbi siyasi yardımına arxalanan mürtəcəy dairələr, kəndlilər, həmkarlar ittifaqları fəalları və demokratik təşkilatların üzvlərinə qarşı kütləvi təqib və terrora başladılar. Bunlara qarşı özünü müdafiə məqsədi ilə fədai dəstələr təşkil olundu. Belə bir şəraitdə vətəndaş müharibəsinə yol vermədən ictimai-siyasi hadisələrə başçılıq etməyə qadir siyasi təşkilatın yaradılması zərurəti meydana çıxdı. 1945-ci il sentyabrın 3-də Seyid Cəfər Pişəvərinin başçılığı ilə Milli Azadlıq və Demokratik Hərəkata rəhbərlik edən Azərbaycan Demokrat Partiyası yaradıldı. 1945-ci il oktyabrın 2-dən 4-ədək Təbrizdə Azərbaycan Demokrat Partiyasının birinci qurultayı keçirildi. İranda böyük mübarizə başlanmışdır. Azərbaycan kəndlisi...
Nin qəbul etdiyi bəyannamədə Azərbaycana İran dövləti daxilində milli muxtariyyət verilməsi tələb olunurdu. 1945-ci il noyabrın 27-sindən dekabrın 1-nədək məclisə ümumi seçkilər keçirildi. İran təqvimi ilə 21 Azər, bizim təqvimlə 12 dekabr milli məclisin açıldığı gün Azərbaycan muxtariyyətinin yarandığı gün elan edildi. 1946-cı il yanvarın 16-sında Pişəvəri başda olmaqla Milli hökumətin liderləri tərəfindən imzalanmış Azərbaycan xalqının tələbləri adlı sənəddə İrandan tamamilə ayrılaraq demokratik əsaslarda müstəqil dövlət, Azərbaycan Milli Demokratik Respublikası yaratmaq ideyası irəli sürüldü. Ölkədə Milli Azadlıq Hərəkatının ümumi yüksəlişi şəraitində manevr etməklə vaxt qazanmağa çalışan Tehran hökuməti 1946-cı il iyunun 13-də Azərbaycan Milli Məclisini Azərbaycan Əyalət Əncüməni kimi tanımağa məcbur oldu. Azərbaycan Milli Hökuməti qısa fəaliyyəti ərzində mühüm əhəmiyyətli tədbirlər həyata keçirdi. 1946-cı il fevralın 16-sında xalisələrin bölünməsi haqqında qanun və müsadirə haqqında qanun qəbul etdi. Bu qanunlar əsasında dövlət torpaqları kəndlilər arasında bölünməli, milli hökumətə qarşı mübarizə edənlərin torpaqları kəndlilərə verilməli idi. Sənayedə fəhlə nəzarəti yaradıldı. Azərbaycan Milli Məclisinin 1946-cı il mayın 12-sində qəbul etdiyi əmək qanununda 8 saatlıq iş günü əməkçilərin bir çox sosial-iqtisadi ehtiyaclarının təmin edilməsi nəzərdə tutulurdu. Qənd zavodu, Təbrizin tütün və çay fabrikləri milli hökumətin ixtiyarına keçdi. Müzik 1946-cı il fevralın 6-sından xalq qoşunları yaradılmasına başlanıldı. Hərbi məktəb açıldı, az müddətdə xalq qoşunları üçün 250 nəfərdən çox zabit hazırlandı. Mədəniyyət sahəsində mühüm işlər görüldü. Milli hökumətin 1946-cı il 6 yanvar tarixli dil haqqında Azərbaycan Milli Hökumətinin qərarı ilə Azərbaycan türkçəsi Cənubi Azərbaycanda rəsmi dövlət dili elan olundu. 1946-cı il yanvarın 6-sında Milli Hökumət Təbrizdə Azərbaycan Dövlət Universitetini təşkil etmək haqqında qərar verdi. Tibb, pedagoji, kənd təsərrüfatı fakültələrindən ibarət olan Təbriz Universiteti rəsmi surətdə həmin il iyunun 12-sində açıldı. 1946-cı il yanvarın 19-unda Təbrizdə Ali İncəsənət və Rəssamlıq Məktəbi, martın 28-sində Azərbaycan Dövlət Teatrı, aprelin 7-sində Azərbaycan Radiosu, iyulun 5-sində İncəsənət Muzeyi, sentyabrın 3-sündə Azərbaycan Milli Orkestri və onun əsasında təşkil olunmuş Dövlət Filarmoniyası fəaliyyətə başladı. 7 şəhərdə tərbiyə evləri, şəhər, qəsəbə və kəndlərdə çoxlu kitabxana və qiraətxana açıldı. Ərdəbil, Astara, Marağa və digər şəhərlərdə teatr binaları tikildi. Əhalinin vəsait hesabına bir ildə 2000-dən artıq məktəb açıldı. Azərbaycan dilində 20-dən çox qəzet və jurnal nəşr edilməyə başlandı. İran hökuməti Sovet qoşunlarının İrandan çıxmasına qədər gözləmək, Amerika Birləşmiş Ştatlarından hərbi siyasi kömək almaq və mürtəcə qüvvələri birləşdirməklə əsas məqsədinə nail olmaq istəyirdi. Sovet İttifaqı, Böyük Britaniya və İran arasında bağlanmış 1942-ci il 29 yanvar tarixli ittifaq müqaviləsinə görə Sovet qoşunlarının İranda qalması müddəti 1946-cı il martın 2-sində qurtarırdı. Elə həmin gün Məşhəd, Şahrud, Semnan kimi nisbətən sakit şəhərlərdən Sovet qoşunlarının çıxarılmasına başlandı. Moskva artıq hiss edirdi ki, İrandakı hadisələr yavaş-yavaş onun nəzarətindən çıxır və müəyyən mənada müstəqil şəkil alır. Fevralın 19-undan martın 8-nədək Moskvada İranın baş naziri Əhməd Qəvamın başçılıq etdiyi nümayəndə heyəti ilə aparılan danışıqlar zamanı
Sovyet tərəfinin ciddi səyinə baxmayaraq, İran tərəfi İran konstitusiyasına əsaslanaraq, Cənubi Azərbaycan muxtariyyətinin tanınmasının qeyri-mümkün olmasında israr elədi. Bu görüşdə Mikoyanın da iştirak etməsi və onun Stalinlə keçirdiyi görüşdə SSR-nin İranla bağlı siyasətini dəyişməyə vadar etməsi, başqa sözlə, erməni məkri açıq aydın görünür. Amerika Birləşmiş Ştatları və Böyük Britaniya dövlətlərinin təşəbbüsü ilə 1946-cı il martın 18-də İran məsələsi BMT-nin Təhlükəsizlik Şurasının gündəliyinə çıxarıldı və martın 26-sında bu məsələyə baxıldı. ...1946-cı il aprelin 4-də Moskvada Sovet qoşunlarının İrandan təxliyəsi ilə sürüldü. ...1946-cı il aprelin sonlarından etibarən həyata keçirilən Sovet qoşunlarının təxliyəsi İranın başqa rayonları kimi Cənubi Azərbaycanda da mayın 26-sında başa çatdırıldı. 1942-ci ilin sonundan İranın bütün silahlı qüvvələrinin ixtiyarını öz əlinə keçirmiş Amerika Birləşmiş Ştatları hərbi heyətləri 21 Azər hərəkatının əvvəlindən İranın silahlı qüvvələrini Azərbaycana qarşı hücuma hazırlayırdılar. Bununla əlaqədar İran hökuməti Amerika Birləşmiş Ştatlarından 20 milyon dollarlıq silah və hərbi sursat almış, əməliyyat zamanı Amerikalılar İran qoşununa 40 bombardmançı təyyarə vermişdilər. İngilislər isə 1946-cı ilin avqustunda İran sərhədinə, Bəsrə şəhərinə 5 diviziya gətirmiş, hərbi gəmiləri İranın Xürrəmşəhr və Abadan limanlarına yanalmışdı. 1946-cı il sentyabrın 1-də Azərbaycan Xalq Hakimiyyəti üzərinə ümumi silahlı hücuma başlayan İran hökuməti 1946-cı il dekabrın 20-sində onun fəaliyyətinə son qoydu. 21 Azər hərəkatı qanla boğulsa da, onların gördüyü işlər, işıqlı əməlləri xalqımız tərəfindən hər zaman hörmət və ehtiramla yad olunur. 44 günlük vətən müharibəsindən sonra Azərbaycanın yaxın gələcəkdə yeni zəfərlərə imza atacağı heç kimdə şübhə doğurmur. Bugün Cənubi Qafqazda həyata keçirilən iri beynəlxalq layihələr, gələcəyə doğru atılan uğurlu addımlar, Prezident İlham Əliyevin necə güclü bir siyasətçi və böyük sərkərdə olduğunun əyani sübutudur. Türk dünyası təkcə müstəqil Türk dövlətlərindən ibarət deyil. Onun coğrafi sərhədləri daha genişdir. Hesab edirəm ki, Türk dövlətləri təşkilatının üzvləri olan ölkələrdən kənarda yaşayan soydaşlarımızın hüquqlarının, təhlükəsizliyinin, milli kimliyinin qorunması onların asimilyasiya uğramaması kimi məsələləri artıq təşkilat çərçivəsində daim əsasda diqqətdə saxlamağın vaxtı gəlib çatmışdır. Türk dünyasında gənc nəslin yaşadıkları ölkələrdə, məktəblərdə öz ana dilində təhsil almaq imkanı olmalıdır. Əfsuslar olsun ki, Azərbaycan dövlətinin hüdudlarından kənarda yaşayan 40 milyon azərbaycanlının əksəriyyəti bu imkanlardan məhrumdur. Azərbaycan prezidentinin möhkəm iradəsi, Azərbaycan ordusunun yenilməz gücü və Azərbaycan xalqının sarsılmaz birliyi bizi yeni qələbələrə aparacaq. Azərbaycan dövləti xarici ölkələrdə yaşayan azərbaycanlıların hüquq və azadlığının təhlükəsizliyinin təmin edilməsinə xüsusi diqqət verir. Biz acı taliyin hökmü ilə Azərbaycan dövlətindən ayrı düşmüş soydaşlarımızın dilimizi, ənənələrimizi, mədəniyyətimizi qoruyub saxlanması, azərbaycançılıq ideyalarına sadiq olmaları, öz tarixi vətənləri ilə əlaqələri heç vaxt kəsilməməsi üçün səylərimizi davam etdirəcəyik.